kim ödəyəcək o pulu? Necə olacaq o pullar? İnsafsız olsun, hə? Milləti yıxmayın göz görə görə. Millət qalsa Allah haqqı vurar sizi. Dekabrın 10-da Yevrahomda baş verən yanğın zamanı zərər çəkən şəxslər dəyən ziyanın necə ödəniləcəyi haqqında məlumat əldə etmək üçün toplanıblar. Sahibkarlar yanan mallarının sığortası olmadığını və onlara mallarını sığorta etmələri barədə heç kim tərəfindən məlumat verilmədiyini söyləyirlər. Qardaş, trafalı heç eşitmir bu rəhbərlik nə deyir, icra hakimiyyəti nə deyir, qardaş, özləri elə əməliyyatçı polis serjantları qarşılamıyorlar, nə deyirlər bilmirlər. Rəhbərlik bizə söz deməsə eşitmirik, bilmirik nə deyir, ay qardaş. Bizə sözümüzü deyə cavabımızı alaq da qardaş. Görək nə olur, bir söhbət bir kimə deyək bunu, dərdimizi kimə deyək qardaş. Ancaq onu polislərindən danışıla bilir, bu imkan vermirlər sözümüzü. Suallarına cavab ala bilməyən zərər çəkənlər öz etirazlarını bildirmək üçün Bakı-Sumqayıt yolunu bağlayıb. Məsələ ilə bağlı Binəqədi rayon icra həkimi Elxan Allahverdiyev yanğın baş verən əraziyə gəlib. Vətəndaşlar onunla danışmaq istəsə də polislər buna imkan verməyib. Xanım yanı başı ambar ilə salamat, düşəmi 50 min, 60 min limon, videosu da var, hər şey tökmüşürlər, bu qarşı alanır. Bura, burada. Bu qardaşla böyük-böyük qonşu, bu da malını töküb, mən də tökmüşəm, çöldəki mallarımız da yandı qardaş. Heç kim, bir dəyə oğlan kömək eləmədi. Heç kim kömək eləmədi, videosu var, gətir göstərim TV. Sonra da deyəcəklər ki, ictimai şəhəç bozdun, 30 sutka buna verək. Qardaş, nə istəyirik ki, düşməniyik biz? Ölkə başından da razı yox, yaşayışımızdan da razı yox, qardaş. Hadisədir, baş verir, gəl görək, kimə kim kömək eləyəcək, bizə kim kömək eləyəcək, qardaş. Yox, ölkədən də, biz dövlətdən narazı deyirik, ölkə başımızdan razıyıq, qardaş, dolanırıq, hər şey gözəldir. Polis əməkdaşlarından da razıyıq, qardaş. Prosto dərdimizi deyə, bizə dərdimiz, dərdlərimizi içsinlər ki, 10 gündən sonra, 2 aydan sonra, 3 aydan sonra bizi yıxsınlar, bir iclas eləsinlər. Qardaş, belə şey olmaz, axı, bu qaçır oraya, o qaçır oraya, cəmaat itəlli oraya, axırda da gəlin tutun mən. Yanıb da evim, eşiyim yanıb gedir də, qardaş, han kimin borcunu qaytarım? Kimin borcunu nə ilə qaytarım? Yandı, çıl oldu, getdi. Kimi məhkəməyə verim, kimi nə deyim, dərdimi deyim. Qardaş, mənə polis də üzü gözlə, mən dövlətindən narazı dönəm bir şey dönəm. Niyə mənə polis tutmalıdır? Gəlib rəhbərliyi, qardaş, qoy dərdimi deyim də, mənə də çünki ay bala, gəl, iclas olacaq, narahat olma, diqlas oldu, ölkə başı sağ olsun. Bir bilə 3 min verəcək, 2 min verəcək, bunu deyən yoxdur axı elə bizə, elə bilə gedin başlıq. Bir dənə rəhbərliyi gəldi, elə şeydir. Haradan gəldi o? Araşdırma gedir. İşçi təmsilçisidir, bazarın təmsilçisi gəldi, bir Allah milləti tökdü yola, qızışdırdı. Sığortuz yoxdur, gedin öz işinə məşğul olun. Bir nəfər bazarın qohumu var burada, kimdir, deyir, mənim sığortam var. O da yalan anlamıyor, o da yalan anlamıyor. Gətlisin göstərsin. Gətlisin göstərsin. Heç kimi. Qardaş, əgər oyun axırında dribi ala bilirsə, sığorta da ilətdirsin mənə. Onu demirəm. Qardaş, sınıfıyan, sabaha boğulmuşuq və yanmışuq. Minimum çıxan, yanan çıxan dəymişsən, 50-60 min çölə ah. Minimum. Qardaş, bir dən bazı polkada 5 min limon aldım. Son nədən? Qardaş, bura çıxandı. Baba, bugün mən nə verim? Mən baş çıxır, vay billə. Baba çıxır, baba, bay çıxır. Hörmət qazanda heç kimsə səsini çıxartmıyor onunla. Su açıblar gəlməyib. Fakt olaraq açıblar pajan içindən bir qram su gəlməyib. Söndürsünlər, bir dənə tükən yanırdı yalandan. Vaxtında söndürsən də bu qədər, bundan açıb bazar işçisidir. Qardaş, hamıda heç kimdə sığortası yoxdur, yalan deyir hamı. Heç kimin sığortası yoxdur. Kimsə varsa gətsin göstərsin. Kimsə varsa kişidirsə desin varımdır. O deyən kişidə yalan deyir. O deyən bazarın öz adamı. Qohumudur da. Biz onu soruşuruq. Yəni yox, təklif olunmuyor. Olunmuyor. Kimə gəlib deyiblər ki, dükanında malbul çıxarır. Gəlib 60-dı satır 55 manata. Sən bunu almalısan. Almasan dükanı bağla. Bazarlıqdan mən dükanımı qabaqda almışam. Açıldı içindən palçıq düşür. Açıldı içindən hava çıxmır. Bu nəhtər o 55 manatı mənə məcbur alırsan. 1 metr riba belə yanıb. Məndən arəndə alırsan. Bir gün gətirdikdən kimi qıfılı verirsən mənim qapıma. Gəməyim yeyim, malımı yeyim. Pulumudur nə də? Mənə dərdimə şərik durdur da. Görsən, tuşandı, bana yanıq vaxtıdır. Alo. Bax, malı çıxartmışam, tökmüşəm çölə. Yandı getdi də qoş, 50 mindir getdi. Ay, 60 min. Kimə mən borcumu qaytarım? Kimə nə də? Tam ya, gəlir ki, sabah yandı qoş. Bir götürəndə mənə demişdin, yanacaq, mən verməyəcəm. Deyir, qardaş, mənə malı sənə vermişəm. Gət indi firmazın pulumu ver. Biz də onu istəyirik ki, rəhbərliyə müraciət eləyək ki, ay rəhbərlik. Bunun axirəti necə olacaq? Heç bir mal zavaf verən yoxdur. Mənim də olan var-variyyətim orada yanıb. Nə qədər?